axırı nə olacaq mən bilmirəm də, başa düşə bilmirəm də. 30 nəfər qalıb bir qırağa səhərdən axşama kimi mən ancaq sənin dalınca qaçıram. Ki baxıram görüm üstün başın bulanıq deyil, batırmamısan, yeməyi də normalını yiyə bilmirsən sən. Yeməyi bu qaşı ağzıma yox qulağıma tutursan yeyirsən. Səhərdən axşama kimi 5 dəfə paltar dəyişmişəm sənin evində. Anan da axşam gələndə deyəcək ki, "Yox, mənim uşağıma baxmırsınız. Bütün uşaqlara baxırsınız, mənim uşağıma baxmırsınız." Daha dedim ki, mən o uşaqlara baxmaq bilmirəm. Səndən adam olmayıb, olmayacaq. Sən axırda olacaq, mən bilmirəm. Bilmirəm, səndən xeyir gəlməyəcək bu cəmiyyətdə, gəlməyəcək.